Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bugün sizə Xırdalanda Ərliyyat Ticarət Mərkəzinin arxasında belə bir iki mərtəbəli, dörd otaqlı həyət evi çəkib təqdim edirəm. Evimiz kupçalıdır, qazı suyu işıq çəkilib, yaşayışa tam hazır vəziyyətdədir. Evimizin çöldən görünüşünü çəkirəm. Bura evimizin həyəti deyil, belə bir həyəti var. Evimiz kürsülü evdir, yerdən harlısı 3 daş, ümürdə inşə olunub. Daxil olaq evimizə, evdən talaş edimsiz. Bura evimizin giriş səsidir. Burada solda yerləşir evimizin qonaq otağı. Tavan dizaynla yığılıb. Olurla anlattı. Burada yerləşir evimizin mətbəxi. Mətbəx də genişdir, işıqlıdır. Burada yerləşir evimizin birinci mərtdə olan sanitar qovşağı. Birinci mərtəbə ilə tanış olduq. İndi qalxaq evimizin ikinci mərtəbəsinə. İkinci mərtəbə ilə sizi tanış edin. İkinci mərtəbədə 3 otaq, 1 sanitar qovşağı var. Hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. İkinci mərtəbəmizin sanitar qovşağıdır. Burada yerləşir ikinci mərtəbə olan evimizin otaqlarından biri. Nəzərinizə çatdırım ki, birinci mərtəbə ilə ikinci mərtəbənin arası monolit beton. Burada yerləşir evimizin ikinci mərtəbə olan ikinci otağı. Bu isə evimizin ikinci mərtəbə olan üçüncü otağıdır. Bu otaqlardan xətti çəkilib. Buradan belə bir eyvana çıxışı var. Evimizin qiyməti startı 75 min manatlar təklif olunur. Real müştəri endirimi olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizim əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, var olun.